Salam gəncliyin bugünü efirdədir. Britaniyalı milyarder Nathan Rothschild'ə məxsus məşhur bir deyim var. İnformasiyaya kim malikdirsə, o hər şeyə hakimdir. Bu fikir müasir dövrdə daha böyük önəm daşımağa başlayıb. Bundan əvvəlki dövrlər texnika, atom əsri adlandırılsa da, indiki dövrü informasiya əsri adlandırırlar. 44 gün davam etmiş vətən müharibəsi zamanı da informasiyanın nə qədər böyük önəm daşıdığını bir daha şahidi olduq. Bugün verilişimizdə düzgün informasiyanın vacibliyindən, dezinformasiyanın isə yaratdığı problemlərdən, bununla mübarizə tədbirlərindən danışacağıq. Bilirsiniz, fiziki müharibə olmadan informasiya müharibəsi aparmaq olar. Ancaq informasiya müharibəsi olmadan fiziki müharibə aparmaq mümkün deyil. Yəni, təbii ki, müharibə varsa, 21-ci əsrdə informasiya müharibəsinin olması mütləq şərtdir. Biz informasiya müharibəsinin biraz tarixinə nəzər salsaq görərik ki, hətta ən qədim dini kitablarda belə insanlar müəyyən dezinformasiyalar altında qorxu ilə saxlanılırdı. Hətta tarixin müxtəlif dönəmlərində də informasiya müharibəsi olubdu. Məsələn, böyük fatihlərin, Çingiz xanın, Teymur Ləngin ordusunda belə xüsusi qruplaşmalar var idi ki, bunlar döyüş başlamazdan əvvəl, məsələn, kənd və kənd, şəhər və şəhər, müəyyən əyalətlərdə Çingiz xanın ordusunun qəddar olduğunu, məğlub edilməz olduğunu çapıb taladığı kimi dezinformasiyalar yayırdılar ki, və insanlarda müəyyən ruh düşkünlüyü yaradılırdı. Hətta 2-ci Dünya müharibəsində Adolf Hitler və Stalin də bu informasiya müharibəsinin nə olduğunu yaxşı bilirdi, ondan peşəkarcasına istifadə edirdilər. Ancaq həmin dönəmlərdə informasiya müharibəsi o qədər də qorxulu deyildi, çünki hərbi əməliyyat belə deyək, təşkil eləmirdi, bu texniki vasitələrlə yayılırdı. Ancaq günümüzdə 21-ci əsrdə informasiya müharibəsi fiziki müharibədən də çətindir. Yəni, texnologiya o qədər yüksək sürətlə inkişaf eləyib ki, biz müəyyən etdiyimiz səhvlərlə, məsələn, tutaq ki, sosial şəbəkələrdə müəyyən paylaşımlar etməklə biz 100-ə qədər əsgərimizin həyatını təhlükə altına ata bilərik. Məhz informasiya müharibəsi ilə bağlı hal-hazırda dövlətimizlə müəyyən təbliğat işləri aparır, aid qurumlar bununla bağlı marifləndirici işlər aparır. Hətta informasiya təhlükəsizliyinə əməl etməyən şəxslər qanun qarşısında cəzalandırılır. Biz bilirik ki, bu media haqqında qanunla tənzimlənir, eləcə də Azərbaycan Respublikasının müəyyən qanunvericiliyi ilə hətta cinayət məsuliyyətinə belə səbəb ola bilir. Mövzu yetərincə geniş və çox şaxəli olsa da, qısaca əsas məqamlara toxunmaq pis olmazdı. Dezinformasiya müasir cəmiyyətin bəlasına çevrilib. Təbii ki, cəmiyyətin sonradan düzgün informasiyaya inandırmaq elə də asan olmur. Xüsusən, müharibə və hərbi vəziyyət dövründə bu amil daha vacib xarakter daşıyır. İstər 44 günlük müharibə dövründə, istərsə də son günlərdə baş verən antiterror əməliyyatlar zamanı təəssüflər olsun ki, bizim cəmiyyətimizin bir çox üzvləri əsasən də internet platformasında, yəni rəsmi olmayan məlumatlar paylaşır, orada qeyd olunur, filan qədər şəhidimiz var və yaxud harasa alındı. Baxırıq ki, məsələn, 2020-ci ildə 44 günlük vətən müharibəsində şəhid olmuş şəhid qardaşlarımızın şəkillərini paylaşırlar, videolarını paylaşırlar, yazırlar, filan qədər şəhidimiz var və yaxud Naxçıvan şəhidi var. Həqiqətən bunlar yol verilməz hallardır. Çünki yəni, həqiqətən bu bizim şəxsiyyətin mənəvi psixoloji hazırlığına mənfi təsir göstərir. Eyni zamanda vətəndaşlarımızın, cəmiyyətimizin bəzi fərdləri, üzvləri vardır ki, onlar da yəni, bəzi hallardan, istisnalardan xəbərsiz olduğu üçün bu məlumatlara inanır. Bunlar da həqiqətən həm vətəndaşlarımızda çaxnaşma yaradır. Eyni zamanda bayaq xatırlatdığım kimi, yəni, şəxsiyyətin mənəvi psixoloji hazırlığını aşağı salır. Bu kimi hallar yol verilməzdir. Son zamanlarda həm bizim Dövlət Təhlükəsizlik Xidmətimiz, eyni zamanda Daxili İşlər Nazirliyimiz bir sıra vətəndaşlarımızı, bu hallara yol verən vətəndaşlarımızı qeyd edib, onlar çağırılıb, müəyyən cinayət məsuliyyətinə cəlb olunmuşdur. Real cəbhədə, yəni hərbi əməliyyatlar zamanı layiqli cavab versək də, bəzən onların su xidmət orqanlarının ya da başqa güc mərkəzlərinin və onlara maşa olan bəzi özlərinə blogger, bəzi özlərinə jurnalist, nə bilim, youtuber adı vermiş
ve Azerbaycan'da kenarda yaşayan insanlar Azerbaycan halkında ruh düşkünlüğü yaratmak, daxili cephe yaratmak, o galip halkın, galip milletin hislerini aşağılamak için, ölkədə çaxınlaşma yaratmak için müxtəlif üsullara, yani sosial şəbəkə platformlarında müxtəlif üsullara əl atırlar. Biz deyil deməli, biz bunları vətəndaşlarımızı, insanlarımızı tez-tez marifləndirməliyik ki, yani hüquqi yönden cavab verilir, cavab tədbirlər görülür, qiymət verilir, ama bu məsələdə vətəndaşlarımız da bilməlidirlər ki, bu adamlar nə blogerdi, nə youtuberdi, nə jurnalistdi bunların, heç ibtidai təhsildi, sabahları da yoxdur. Milli o, mənsubiyyət duyğusu, milli aidiyyət duyğusu, milli qeyrət duyğusu olmayan adamlardı. Və bu zavallı məxluqlar ölkədə Müzəffər Ali Başkomandanın apardığı həm daxili, həm uğurlu xarici siyasət nəticəsində qazanılmış bir çox şeyi kölgələmək istəyirlər. Azərbaycan xalqının gözündən salmaq istəyirlər. Azərbaycan xalqını düşmən Ermənistan qarşısında və eləcə də dünyada bəzi bizə anti-Azərbaycan mövqe tutmuş ölkələrin qarşısında aciz göstərmək istəyirlər, ruh düşkünlüyü yaratmaq istəyirlər. Dezinformasiya ilə mübarizə bütövlükdə cəmiyyəti əhatə etməlidir. Dezinformasiya sosial medianın ortaya çıxardığı bəlalardan hesab olunur. Təbii ki, sosial şəbəkələrdən ən çox istifadə edənlər isə gənclərdir. Burada hər bir vətəndaşın üzərinə böyük bir məsuliyyət düşür. Çünki paylaşdığınız şəkillər, fotolar, sözlər, fikirlər qarşı tərəfə müəyyən bir birgə götürür. Ümumiyyətlə, dezinformasiya yayan gənclər nəyi yaxşı bilməli və bu məsələnin hüquqi tərəfləri nələrdir? Gəlin birlikdə öyrənək. İnformasiya müharibəsində bütün vətəndaşlar, bütün peşə sahibləri daim düşmənlə mübarizə aparmalıdır. Mən deyərdim ki, ən yaxşı mübarizə üsulu rəsmi qurumlara istinad eləməkdir. Hətta sosial şəbəkələrdə bugün kifayət qədər məlumat paylaşılır. Biz bilirik, Azərbaycanda söz azadlığı var, Azərbaycanda istənilən mətbuat qurumu fəaliyyət göstərir və çalışmaq lazımdır ki, yalnız rəsmi belə deyək, mənbələrə istinad eləyək. Hətta biz 2020-ci ildə Vətən müharibəsində də biz bunu gördük ki, sosial şəbəkələrdən istifadə məhdudlaşdırıldı. Azərbaycan antiterror əməliyyatları keçirən zaman gördük ki, TikTok sosial şəbəkəsinə giriş müvəqqəti olaraq dayandırıldı, hətta yəni məhdudlaşdırıldı. Ona görə bu tədbirləri aparırlar ki, məsələn, ən çox dezinformasiya yayılan sosial şəbəkə TikTok sosial şəbəkəsidir. Məsələn, gənclər özünü vətənpərvər hiss eləməkdən yana köhnə kadrları paylaşır. Məsələn, ordumuz irəli gedir, tutaq ki, müəyyən döyüş mövqeyindədir və bunu deməklə düşmənə özümüz də bilmədən məlumatı ötürürük. Azərbaycan gəncliyinin bugün üzərindən düşən ən mühüm vəzifə ondan ibarətdir ki, əgər nəsə paylaşmaq istəyirlərsə, yalnız Azərbaycan xalqının milli mənəvi ruhunu əks etdirən, onun əzmini əks etdirən xarakterli məlumatların paylaşılması daha əhəmiyyətli ola bilər. Əgər başqa bir məlumatın paylaşılması ehtiyac yoxdursa, əlavə məlumatların paylaşılmaması, yalnız rəsmi məlumatların paylaşılmasına üstünlük verilməlidir. Müharibə ilə bağlı, aparılan antiterror əməliyyatı ilə bağlı, eyni zamanda qoşunların hərəkəti ilə bağlı məlumatların paylaşılmamasını bir daha tövsiyə edirik və onu da qeyd etmək istəyirik ki, bu tövsiyə və bu tapşırıq Azərbaycan əsgərinin bizdən istəyidir. Onların həyatı naminə əlavə və rəsmi olmayan heç bir məlumatı paylaşmayaq. Mən düşünürəm ki, bu mübarizə vətəndaşlar olaraq hamımızın üzərinə düşürsə, informasiya müharibəsində mübarizə aparmaq həm də jurnalistlərin üzərinə düşür. Çünki jurnalistlər informasiya müharibəsinin əsgərləridir. Bu baxımdan biz çalışırıq ki, bununla bağlı müəyyən belə deyək, marifləndirmə işləri aparaq, yəni vətəndaşların diqqətinə çatdıraq ki, məhz informasiya müharibəsi bu qədər təhlükəli bir faktdır və eyni zamanda hüquq mühafizə orqanları da bu istiqamətdə müəyyən işlər görür. Mən qeyd etdiyim kimi, bu Azərbaycan Respublikası qanunvericiliyində hətta cinayətə belə səbəb olur. Əlbəttə ki, bu məlumatların müsbət cəhətlərindən daha çox mənfi xüsusiyyətləri bağlıdır. Bildiyimiz kimi, yəni bugün baş verən müharibələr
hibrit müharibələrdir. Hibrit müharibələr dedikdə işte, bugün elektron müharibə dövrüdür. Yəni hər bir ölkənin onun ordusunda bəzi gizli saxlanmalı silahlar vardır. Raket kompleksləri vardır. Bunlar gizli saxlanmalıdır. Bizim yəni bəzi təəssüflər olsun ki, məlumatsız vətəndaşlarımız bizim hərbi nəqliyyat kanonlarını çəkir, bizim silahların, texnikaların atəş zamanı onların yerlərini çəkir. Yəni belə deyim, internet platformasında like ətrinə deyək, bunları paylaşır. Bunlar yol verilməzdir. Çünki bayaq xatırlatdığım kimi indi elektron müharibə dövrüdür. Ondan da əlavə bugün elə bir yerə gəlib çəkmişdi. Həm elektronika, radiotexnika çox güclü inkişaf eləmişdir. Bugün yəni hər hansı bir silahın, hər hansı bir texnikanın və yaxud hərbi kolonun çəkilməsi o şəkil, o videodan həmin hərbi nəqliyyat kolonunun eyni zamanda silahın, texnikanın yeri bilinir, koordinatları bilinir. Bunun da sayəsində əlbəttə ki, düşmən həmin mövqələri, həmin silahların yerləşdiyi yerləri aşkar edir və bu da düşmən üçün böyük bir üstünlükdür. Həmin koordinatlara əsasən bizim qoşun növlərinə, bizim kolonlara, eyni zamanda bizim silah texnikalara zərbə endirə bilər. İstər müharibə dövrü, istər müharibədən kənar, müharibədən sonrakı dövrlərdə bizim göz bəbəyimiz olan, yəni xalqımızın, millətimizin göz bəbəyi olan ordumuzla bağlı müəyyən qanuna zid, onun imicinə zərər vuran paylaşımlar edilir. Bu da dediyimiz kimi düşmən tərəfin müəyyən xüsusi xidmət orqanlarından gələn sifarişlərlə, orada hazırlanan, oradakı mərkəzlərdə hazırlanan məlumatlarla həyata keçirilir. Mən bir şey qeyd edeyim ki, Azərbaycan ordusunda xidmət edən, xüsusən də bu adını çəkmək istəmədiyim sosial şəbəkələr, müxtəlif sosial şəbəkələrdə Azərbaycan ordusu ilə Azərbaycan ordusunun mənsubları bilməyərəkdən, xüsusən də sərhəd bölgəsində əməliyyatlar aparıldığı yerlərdən müxtəlif fragmentlər, videolar, materiallar çəkib yerləşdirirlər sosial şəbəkələrə. Bu hamı bir mənalı şəkildə bilməlidir ki, müharibə əgər aparılırsa, hüquq-mühafizə orqanlarından bağlı heç bir paylaşım edilməməlidir. Heç bir məlumat paylaşılmamalıdır. Dediyimiz kimi, burada da bunu tələb olunmasında məqsəd nədir? Azərbaycan orada ordumuzun və orada yaşayan sivil əhalinin, mülki əhalinin təhlükəsinin son dərəcə ciddi şəkildə qorunmasını. Bütün bunlarla yanaşı, təəssüf ki, WhatsApp və digər tətbiqlərdə istifadəçilərin hesablarının kütləvi şəkildə ələ keçirilməsi hallarına rast gəlinməkdədir. Elektron təhlükəsizlik xidməti mobil operatorlarla birgə vətəndaşlara mövcud kiber təhlükələr barədə məlumatlandırıcı və maarifləndirici SMS-lər göndərməsinə baxmayaraq, hələ də anonim mesajlara aldananlar var. Keçdiyimiz günlərdə vətəndaşlarımıza belə mesajlar göndərilərək onları vətənə xəyanətə təşviq edib, hərbi sir təşkil edən məlumatların erməni tərəfinə ötürülməsi təklif edilirdi. Hətta yalan vədlərlə Azərbaycan Silahlı Qüvvələrinin yeri, hərəkəti və planları ilə bağlı istənilən məlumat üçün 5000 dollardan başlayaraq pul təklif edilirdi. Bir sözlə, əgər siz də bu kimi hilələrin qurbanı olmaq istəmirsinizsə, rəsmi olmayan məlumatları paylaşmayın, tanımadığınız şəxslərlə əlaqədən çəkinin. Heç bir anonim mesajla reaksiya verməyin. Bu həm sizin, həm də vətənimizin təhlükəsizliyi üçün çox vacibdir. Vətəndaşlarımız, xüsusən də gənclərimiz bu geniş istifadə olunan sosial şəbəkə platformalarında, müxtəlif platformalarda bilməyərəkdən müxtəlif əxlaqa zid, qanuna zid paylaşımlar edirlər. Ermənistan tərəfindən istər müharibə əməliyyatları vaxtı, bildiyiniz kimi nəzərinizə çatdırım ki, bu son günlərdə erməni qanunsuz silahlarının təxribatlarına cavab vermək üçün ölkə başçısı tərəfindən verilən göstərişlər, antiterror əməliyyatları 24 saat içində uğurla həyata keçirildi. O istər o çərçivədə, istərsə də onda sabitlik, əmin-amanlıq atəşkəs dövründə müxtəlif Azərbaycan dilində, hətta Azərbaycan xarici ölkə kodlarından, xarici ölkənin mobil operatorlarından Azərbaycan Respublikası vətəndaşına istifadə etdikləri telefon nömrələrini müxtəlif SMS mesajları göndərirlər, müxtəlif linklərə daxil olmağı orada bildirirlər. Çox insan da bilməyərəkdən həmin mesajların linkinə daxil olmaqla öz
öz həm özünün, həm də cəmiyyətin bəzi o mənafelərini təhlükə altına atırlar. Yəni kiber hücum qarşısında müdafiəsiz qoyurlar. Bilirsiniz, hal-hazırda 21-ci əsrdə biz informasiya müharibəsində yaşayırıq və biz fikirləşirik ki, düşmən heç nəyi görmür, əksinə düşmən hər şeyi görür. Ona görə də biz bacardığımız qədər bu həssas məqamlarda çox diqqətli olmalıyıq. Biz Naxçıvan televiziyası olaraq bir məlumat paylaşmışdıq ki, son günlər Naxçıvan sakinlərinin belə deyək, mobil telefonlarına mənşəyi bilinməyən mesajlar gəlir. Bu mesajlar daha çox kommersiya yönümlü, tanışlıq məqsədli, hətta hərbi sirri əldə etməyə belə yönəlir. Mən şəxsən bir jurnalist kimi bu mesajlardan çox görmüşəm. Hətta onlar bizim də mobil telefonlarımıza göndəribdi və orada biz bir nüansa diqqət edirik ki, bu məlumatlar daha çox şirinləşdirici xarakterli olur. Yəni, sanki belə deyək, həmin insanı yola çəkməklə, hətta müəyyən təşriflər eləyir, pul müqabilində təşriflər eləyir ki, məsələn, tutaq ki, müəyyən mövqeyin bizə foto şəkli lazımdır, biz hər hansısa bir qurumuq, internet resursuyuq, biz bunu paylaşmaq istəyirik və yaxud da məsələn yazırlar ki, qardaş, biz müəyyən Azərbaycanın müəyyən bölgəsindəyik, çox narahatıq, oralarda vəziyyət necədir? Yəni bu təbii ki, şirinləşdirməklə müəyyən məlumat əldə etməyə çalışır və bu cür mesajlara elektron təhlükəsizlik xidməti tərəfindən də belə deyək, adekvat cavablar gəldi. Yəni məlumat insanları, vətəndaşları məlumatlandırdılar ki, bunlara qəti sürətdə cavab vermirsiniz. Ən yaxşı halda ümumiyyətlə əgər zəng gəlirsə, bu zəngi ümumiyyətlə açmırıq, söndürmürük, sadəcə gözləyirik. Zəng özü, yəni bitəndə onlara cavab vermirik, yəni. Hətta həm də mesajlara çalışmaq lazımdır ki, həmin nömrələri də blok siyasına atmaq lazımdır ki, tam belə deyək, təhlükəsizlik təmin olunsun. Çalışmaq lazımdır ki, sosial şəbəkələrdən də düzgün istifadə edək. Yəni, kifayət qədər sosial şəbəkələrdə məlumat yayan xəbər saytları var. Ancaq biz bilmirik, bunun hansı düzgündür, hansı düzgün deyil. Hətta mən Naxçıvan televiziyasının əməkdaşı olmaqla yanaşı, naxçıvanxəbərləri.com-un təsisiyəm və bizim saytda da biz Azərbaycan antiterror əməliyyatı keçirən zaman bir neçə gün bundan qabaq Naxçıvan xəbərləri adı altında Telegramda destruktiv qüvvələr, eləcə də düşmən təxribatı nəticəsində yaranmış bir səhifə var idi. Və bu səhifədə Azərbaycana zid paylaşımlar edilirdi. Hətta orada biz gördük ki, müəyyən informasiyalar düzgün şəkildə yerləşdirilirdi. Ancaq informasiya var idi ki, tutaq ki, əgər müharibə olarsa, Naxçıvandan heç kim bu müharibəyə getməməlidir, biz niyə özümüzü öldürək, biz niyə özümüzü qurban verək? Bu kimi insanlar arasında dezinformasiya yayan, ruh düşkünlüyü yaradan məlumatlar paylaşılırdı və biz dərhal bu, belə deyək, düşmən və destruktiv qüvvələr tərəfindən yaradılan belə deyək, səhifəyə müdaxilə elədik, həmin səhifəni dostlarla bir yerdə şikayət elədik və dərhal bu səhifənin bizə aid olmadığını bildirdik. Yəni, mübarizə üsullarına başladıq və bu cür hallarla biz tez-tez rastlaşmışıq və görürük ki, düşmən belə deyək, yerində oturmuş hər an informasiya müharibəsindən istifadə eləməyə çalışır. Ona görə də biz daim çalışmalıyıq ki, informasiya müharibəsində özümüzü güclü göstərək və burada da ən önəmli fakt səbr və təmkinlə davranmaq. Dərhal orada məlumat yazırlar ki, Azərbaycanın 50-dən çox şəhidi var. Halbuki Müdafiə Nazirliyi bu cür məlumat yaymayıb. O isə insanlarda ruh düşkünlüyü yaradır. Halbuki elə bir şey yoxdur. Yəni, ona görə səbrlə, təmkinlə davranmalıyıq ki, bu cür dezinformasiyaları paylaşmayaq, əksinə onları şikayət eləyək ki, həmin sosial şəbəkələr aradan qaldırsın. Əziz tamaşaçılarımız, bugünkü verilişimizin də beləcə sonuna gəlib çatdıq. Mövzularımızdan da bəlli olduğu kimi, informasiya müharibəsi ciddi bir mübarizədir. Burada maksimum dərəcədə aktiv və diqqətli olmaq lazımdır. Sosial şəbəkələrdə və yaxud da ki, hər hansı bir saytda qarşınıza informasiya çıxırsa, mütləq surətdə dövlət qurumlarının rəsmi hesablarına daxil olaraq onu dəqiqləşdirib, sonra paylaşım edin. Belə etməklə həm düzgün informasiyaya sahib olur, həm də hər hansı qanunsuz davranış qarşısında məsuliyyət daşımarsınız. Özünüzə yaxşı baxın, yenidən görüşmək ümidi ilə sağ olun.